Salam, hörmətli kanalın izləyiciləri. Sizinlə növbəti görüşə gəlmişəm və bu günləri çalışacağım ki, ölkə gündəmi üçün aktuallıq kəsb edən məsələlərdən danışım. Bir neçə məsələmiz var. Onlara mən elə gəlir ki, münasibət bildirmək lazımdır ictimaiyyətdə bu məsələlər haqqında aydın təsəvvür olmalıdır. Çünki hakimiyyət nümayəndələri çox ciddi cəhdlə cəmiyyəti azdırmağa çalışırlar. Olan məlumatları bir tərəfli qaydada özlərinə sərf eləyən şəkildə təqdim edirlər. Bizim vəzifəmiz cəmiyyətin aldadılmasının qarşısını almaqda iştirak eləməkdir. Hakimiyyətin ən yüksək səviyyədə belə cəmiyyətə öz acılarından, öz nöqtəyi nəzərlərindən izah eləməyə çalışdıqları hadisələrə digər alternativ baxış bucağını təqdim etməkdir və bu bizim müxalifətçi kimi vəzifəmizdir. Əslində isə hakim olan bu proseslərdə münsif olan cəmiyyət kimin təqdimatının düz olması, kim hadisələrə daha obyektiv qiymət verməsi məsələsində özü üçün bir aydınlıq tapmalıdır. Əvvəl mənə elə gəlir ki, 2 gün bundan qabaq bitmiş bələdiyyə seçkilərinə münasibət bildirmək lazımdır. Çünki bələdiyyə Azərbaycanda demokratiyanın ilk pilləsi dövlət idarəçiliyində vətəndaşların iştirakını təminat halına gətirən özünü idarə qurumlarıdır və Azərbaycan növbəti dəfə, səhv etmirəmsə artıq 4-cü dəfə bələdiyyə seçkilərini belə demək mümkünsə keçirdi, rəsmiləşdirdi və hamı da şahidlik etdi ki, Azərbaycanda bələdiyyələrlə bağlı çox ciddi problem var, cəmiyyətin bu qurumlara heç bir etimadı mövcud deyil. Həm namizədlərin irəli sürülməsində, həm bu prosesi seçki adlandırmaq olarsa o aksiyanın özündə cəmiyyətin tam etimadsızlığı ortaya çıxdı. Hətta bəzi hallarda biz komik hadisələrə də şahidlik etdi. Bu komik hadisələr sırasında insanların özlərinin xəbəri olmadan bələdiyyə üzvlüyünə namizədliklərinin irəli sürülməsi, bu namizədlərin irəli sürülməsinin özünün bir siyahı formasında həyata keçirilməsi, bu komissiyalar təşkilatçılıq zamanı yeri Yeni Azərbaycan Partiyasının nümayəndələrinin qurumlarının fəaliyyəti önə çıxdı və bir növ görünür ki, hakimiyyət özünün bəyan etdiyi, deklarasiya etdiyi heç bir islahat apara bilmir və aparmaq niyyətində deyil və başqa cür bu cür ifadə etmək olar. Azərbaycanda bələdiyyə seçkiləri məzari müəllim sayığı həyata keçirildi və hətta bu hakimiyyət bu seçkilərdə iştirak etmək arzusu olan və bu prosesdə çox ciddi fəal göstərən bəzi gənclərin də belə bələdiyyələrdə topladığı səsləri mənimsədi. Bugün olan məlumat belədir və onların bələdiyyə qurumlarında təmsilçiliyinin demək olar ki, zor yolu ilə qarşısı alındı. Amma ölkə hakimiyyətin islahat adlandırdığı mərhələdə iştirak etdiyi təkcə seçki bələdiyyə seçkiləri deyil. Həm də ölkədə bildiyiniz kimi parlament seçkiləri İçində yaşayırıq. Bu parlament seçkiləri 5 dekabr tarixində prezidentin sərəncamı ilə növbədən kənar şəkildə təşkil edilib, keçirilir və bilirsiniz ki, bu parlament seçkilərinin keçirilməsindən qabaq Yeni Azərbaycan Partiyası parlamentin güya ölkədəki ictimai-siyasi duruma uyğun olmadığı halında olmasını öz partiyasının daxilində müzakirə etdi və partiyanın parlamentdə olan fraksiyasının nümayəndələri parlamentə tövsiyə etdilər ki, parlament buraxılsın və səbəb kimi qeyri-adekvatlıq göstərildi. Ölkədə hansısa bir sürətli proseslər gedirmiş kimi parlament üzvləri sanki ayaqlaşa bilmirlər, geri qalırlar və ümumiyyətcə uyğun deyil hakimiyyətin əsas qolunun, icra qolunun atdığı addımlara güya qanunverici hakimiyyət qarşılıq vermir deyibən parlamentin buraxılması qərarı verildi və parlament çox mağmun şəkildə bir nəfərin şifahi etirazı ilə
demək olar ki, tam yekdilliklə səs verərək özü-özünü buraxmış oldu. Azərbaycan siyasi praktikası üçün müstəqillik dönəmində bu ilk hadisə idi ki, Azərbaycanda hakimiyyət qollarından biri özünü buraxmış etdi, buraxmış elan etdi və faktik olaraq bu ilə Azərbaycan növbədən kənar parlament seçkiləri içərisindədir və bu seçkilər, əgər seçki olacaqsa, təbii ki, Azərbaycan xalqının taleyində müsbət, pozitiv rolda ola bilər, ancaq əvvəlki ənənələr bələdiyyədə olduğu tətbiq edilən və hamımızın şahidliyi etdiyimiz ənənələr, yapsayağı ənənələr davam edəcəksə, əlbəttə ki, bu şans da ölkənin əlindən alınmış olacaq. Bu mənim təəssüratımdır, mənim fikrimdir, çünki biz zaman-zaman bu proseslərin iştirakçısı olan tərəflər kimi bu proseslərə qatılmışıq, namizədliyimiz olub, mübarizə aparmışıq, bu istəyir prezident seçkiləri olsun, istəyir parlament seçkiləri olsun. Hər dəfə də eyni mənzərəyə şahidlik etmişik, Azərbaycanda seçkilər total şəkildə saxtalaşdırılıb və hakimiyyət qollarından biri olan parlament hakimiyyəti də zamanında prezident hakimiyyəti qolu da bir hakim qüvvə tərəfindən mənimsənilib, bugünlərə də istismar edilməkdə davam edir. Biz son, əgər parlament təcrübəsinə, parlament seçkilər təcrübəsinə istinad edəriksə, o seçkilərdə mən namizəd olmuşam 15 saylı 1-ci yasama seçki dairəsindən və yekunu üzrə ölkə məhkəmə instansiyalarını keçdikdən sonra iki işi Avropa Məhkəməsinə təqdim etmişik, İnsan Haqları Məhkəməsinə təqdim etmişik və o işlərə baxılacaq və təəssüf olsun ki, biz nəinki seçkilərdə, hətta məhkəmə instansiyalarında, digər hakimiyyət qolunda da öz hüquqlarımızı təmin edə bilmirik və Azərbaycanda demək olar ki, alternativ siyasi qurumlar, hakimiyyətə oponent olan qurumlar heç bir instansiyada öz imkanlarını təsbit edə bilmirlər, dövlət idarəsində iştirak hüququ əldə edə bilmirlər. Bunun da bir səbəbi var, Azərbaycanda hakimiyyət total şəkildə bütün səviyyəli seçkiləri saxtalaşdırır və bu saxtalaşdırmanın nəticəsində müxtəlif işləməyən hakimiyyət qollarına, dövlət institutlarına sahibliyə etmək məcburiyyətində qalırıq. Misal üçün, 10-cu ilə 15-ci il parlament seçkiləri arasında da biz buna şahidlik etmişdik. 10-cu ildə parlamentdə təyinat almış, mən bunun altını xüsusən cızıram, seçilməmiş parlament üzvlərinin 96-97 nəfəri, 96-97 nəfəri 15-ci ildə yenidən parlamentə təyinat almışdılar. Bu da Azərbaycanda heç bir siyasi inkişafın olmadığını, heç bir seçki prosesinin getmədiyinin ən bariz nümunəsidir. Biz Sovet dövründə formalaşmış, Sovet dövründə yaşamış nəsliyik. Və o nəslin yadından çıxmayıb, mən bugünlərdə tamaşaçılarımıza müraciət edirəm. Yadınızdadırsa, bizim xatirimizdə keçmiş SSR siyasi bürosunun çox yaşlaşmış, əksəriyyətinin yaşı 70-80-ə keçmiş bir ağır politbürosu var, siyasi bürosu var idi. Və bu siyasi büronun Brejnevdən sonraki mərhələsi ən ciddi ittihamlar haqqında səslənilən zaman durğunluğu dilə gətirirdilər. Məhz parlamentdə, Azərbaycan parlamentində 10-cu, 15-ci illər arasındakı fərq mənə Brejnevin SSRİ dönəmini xatırladır. Azərbaycanda tam olaraq durğunluğudur siyasi sferada. Ona görə də hakimiyyətin islahat adı ilə cəmiyyətə təqdim etmək istədiyi məsələlərə mən istərdim ki, cəmiyyət uymasın, aldanmasın və nə vaxta qədər ki, Azərbaycanda keçirilmiş, elə soyumamış, belə deyək, dırnaq arasında bələdiyyə seçkiləri təcrübəsi olacaq, Azərbaycanda heç bir inkişafdan, islahatdan, dəyişimdən söhbət gedə bilməz. Çünki görünən odur ki, Azərbaycan iqtidarı hələlik heç bir islahata psixoloji baxımdan hazır deyil. Mən bunu prezident seçkilərlə də bağlı deyə bilərəm. Azərbaycanda son iki prezident seçkiləri 13-18-ci illərdə keçirilib. 13-cü ildə Ağ Evdə, yəni prezident aparatında namizədləri ayarlayan zaman, seçən zaman çox ciddi meyyarlara söykəniblər və siz əgər müqayisə eləyərsinizsə, bunu YouTube vasitəsinə eləmək çox asandır. 13 və 18-ci ildə prezidentliyə namizədlərin 8-dən 6-sı yerində qalmışdı, hakimiyyət onların belə dəyişiminə razılıq verməmişdi və sanki bir
oynanılmış tamaşa kimi, sınaqdan çıxmış tamaşa kimi və bu komissiya, bu aponentlər də truppanın üzvləri kimi, hər hansı bir teatrın truppasının üzvləri kimi növbəti dəfə saxlanılmışlar yerlərində və sanki Azərbaycanda prezident seçkiləri də bu şəkildə alternativli şəkildə keçirildi və təəssüf olsun ki, Azərbaycanda Ali İcra Hakimiyyəti qolu da 18-ci ilin nəticələrinə görə saxtalaşdırılmışdı və ən azı birinci mərhələdə namizədlərin müəyyənləşdirilməsi mərhələsində bu durğunluq prinsiplərinə söykənərək, heç nəyi dəyişməmək prinsiplərinə söykənərək Azərbaycan iqtidarı prezident seçkilərinə getmək qərarı vermişdi. İndi də təxminən biz cəmiyyətdən eyni hadisələrə şahidlik edirik və çox təəssüf ki, qeyri-adekvat damğası ilə parlamentdən demək olar ki, qovulmuş parlament üzvləri yenidən dairələrdən namizədliklərini irəli sürürlər, deputat olmağa cəhd göstərirlər və mən anlaya bilmirəm ki, hakimiyyətin sifarişi ilə, hakimiyyətin köməyi ilə bu vaxta qədər parlamentdə təmsil olunmuş şəxslərin qeyri-adekvatlıq diaqnozundan sonra yenidən parlamentə can atmasının anatomiyası mənə bəlli deyil, pərdəarxası mənə bəlli deyil. Və ən ciddi diqqət çəkən məsələlərdən biri də mənim sizinlə söhbət etdiyim zaman hal-hazırda, yəni dekabr ayının 26-sında günorta saat 12-yə qədər hələli hakim partiyanın 700 min üzvü ilə qurulan ən mütəşəkkil partiyayıq, ən mütəşəkkil siyasi qüvvəy bəyanatı ilə qulaqlarımızı döyənə eləyən bu hakimiyyət artıq 21 gündür ki, 3 həftədir ki, öz siyasını hələli cəmiyyətə təqdim etmir. Daxili ixtilaflardan başqa bu hadisəni heç nə ilə izah etmək mümkün deyil. Açıq görsənir ki, hakimiyyət nəinki Azərbaycanda dərin siyasi böhran, idarəçilik böhranı, sistem böhranı yaradıb. Bu sistem böhranının ən bariz nümunəsi ilə Yeni Azərbaycan Partiyasının daxilində baş verən proseslərdir. Anlamaq olmur, bu hakimiyyət niyə bu parlamenti buraxırdı ki, yenidən o parlamentin iş qabiliyyəti olmayan nümayəndələri yenidən namizədliyi verilməsi üçün dairələrə yollanır, dairələrə göndərilir. Biz bilirik ki, Azərbaycanda siyasi qərar olmasa, təyinatlı deputatlar heç bir halda dairələrə müraciət etməzlər və onların parlamentə təmsilçiliyinin yeganə yolu Ağ Evdən gələn qərar ola bilər. Və İkinci də məsələ Yeni Azərbaycan Partiyasının bugünə qədər siyasının açıqlanmaması və cəmiyyətdə müfəhm saxlanılması bu ancaq partiyanın daxilindəki gərginlikdən xəbər verə bilər və açıq görsənir ki, Yeni Azərbaycan Partiyası hələlik özünün daxili durumundan xoşal deyil və hətta namizədlərini belə öyünsələr də, özlərini belə çox mütəşəkkil göstərməyə cəhd etsələr də, görür ki, ciddi struktur məsələləri var, daxili mühit məsələləri var, narazılıq məsələləri var daxildə və hakim partiya öz namizədlərini irəli sürə bilmir. Bizim iştirakımızla bağlı bir-iki kəlmə demək istəyirəm, çünki sonra deyəcəyim məsələlər hakimiyyətin davranışı ilə bağlıdır. Cəmiyyətimiz bilsin ki, şəxsən mən və bizim partiyamız qanunun tələblərinə irəli gələn prosedurları həyata keçirmək üçün MSK-ya müraciət edib, hələ bizim seçkilərdə iştirak edib etməməklə bağlı ciddi qərarımız yoxdur. Mən sizə məsələ Kanal 13 vasitəsilə, həm də Reaksiya TV vasitəsilə ünvanlamışdım fikirlərimi ki, biz iki məsələni gözləyirik. Bunlardan birincisi, ölkədə seçki praktikasının, bələdiyyə seçkilərdə göstərdi ki, biz haqlıydıq. Mən bu bəyanatı verən zaman hələli bələdiyyə seçkiləri necə keçəcəyi ilə bağlı bir aydınlıq yox idi. Amma sağ olsunlar, 23 dekabrda Məzari Pənahovun komandası, seçki komissiyaları aydın şəkildə sübut elədilər ki, onlar öz praktikalarından imtina etmək niyyətində deyillər. Və açıq görsəndir ki, qanunvericilik komissiyalar və seçki təcrübəsi olduğu kimi qaldığı şəraitdə Azərbaycanda bunun dəyişməsi, ölkədə normal siyasi proseslərə təsir göstərəcək yeganə amil Azərbaycandakı siyasi iradədir və Azərbaycan Respublikasının prezidentinin seçkilərə münasibətinin açıq şəkildə ifadə olunmasından keçir. Düzdür, mən hələlik bu iradəni, nümayişini gözləsəm də, 2 gün bundan əvvəl, yəni 24 dekabr tarixində Prezident Əliyevin kütləvi informasiya vasitələrinə mənə elə gəlir ki, ilk dəfə bir neçə jurnalistə eyni zamanda müsahibəsi zamanı müəyyən qədər parlament seçkilərinə münasibət ifadə etdi. Təbii ki, bu qənaətbəxş deyil, ancaq bunu siyasi iradənin qismən nümayişi kimi qəbul etmək olar.
qismə qəbul etmək olar. İlk dəfə idi ki, prezident öz dili ilə ölkədə normal seçkilərin keçirilməsini və xalqın seçəcəyi ilə bağlı ifadə deməsi, mövqe bildirməsi bu müsbət aldı və bizim seçkiyə iştirakımıza maneələrindən biri kimi prezidentin iradəsinin ortada olması məsələsi aradan qalxmış, qismən aradan qalxmış hesab edilə bilər. İkinci məsələ Yeni Azərbaycan Partiyasının siyasi məsələsidir. Amma indi bu siyahı hələ ortaya çıxmamışdan qabaq da aşkar görsənir ki, idarələrdən və ölkə mətbuatından aldığımız məlumatdan görünür ki, Azərbaycanda hələlik köhnə üsulla idarəçilik davam edir və qeyri-adekvat elan edilmiş deputatlar, keçmiş deputatlar, ex-deputatlar yenidən dairələrinə müraciət edirlər, öz təyin olunduqları dairələrə və namizədliklərini irəli sürməyə qərarlıdırlar. Düzdür, bu onların hüququdur. Heç kəs onların vətəndaş hüququnu, konstitusiyanın hüquqlarını məhdudlaşdıra bilməz. Mən də buna etiraz eləmək haqqında malik deyiləm. Amma orası bəllidir ki, bu adamlar hamısı 10-cu ildə də, 15-ci ildə də təkrarən iki dəfə bu adamlar düşüblərsə parlamentə, hətta onların sıralarında 5-6 dəfə, 4 dəfə, 3 dəfə parlament təmsilçiliyi olan və təyinat yolu ilə parlamentdə yer almış insanlar var. Onlar əgər bu seçkilərdə qanuni yolla iştirak edəcəklərsə və onlar xalqın iradəsi ilə prezidentin öz müraciətində dediyi kimi xalqın iradəsinə parlament təmsilçisi olacaqlarsa, bu onların hüququdur, heç kəs onların hüququdan məhrum edə bilməz. Ancaq Azərbaycan seçki ənənələrinə və Azərbaycan sayağı demokrasiya prinsiplərinə söykənərək bu adamlar yenidən parlamentdə təmsilçilik alacaqlarsa, bu Azərbaycan iqtidarının xalqa danışdığı islahat nağıllarının yeni seriyası, yeni mərhələsi, yeni vərəqi olacaq, yeni boyu olacaq və bu boyda da aydın görsənəcək ki, Azərbaycan iqtidarı həqiqətən də ölkədə heç bir dəyişiklik etmək iqtidarında deyil. Düzdür, son günlər ölkədə baş verən hadisələri, o cümlədən icra başçılarının həbsini qeyd etmək istəyirəm. Bu sıradan olan məsələ deyil, Azərbaycan siyasi hakimiyyətinin praktikası üçün uyğun hadisə deyil və bu hadisəyə də adekvat, uyğun olan, mütənasib olan münasibəti ifadə etmək lazımdır. Mən təbii ki, hesab eləyirəm ki, Azərbaycanda daha miqyaslı korrupsiyonerlər var. Azərbaycanda bu cinayətin içində olan böyük bir şəbəkə var. Bunların xırdalarından, yəni kilkidən başlamağın yeri yoxdur. Çünki burada akulalar da var, kitlər də var, bu korrupsiya kitləri var, korrupsiya balinaları var. Rənginin necə olmasından sonra, bir sürü dünyada ən böyük canlı göy balinadır. Bu bizim korrupsiyonlar içərisində göy balinalarda bənziyənləri var, kitlərə də bənziyənləri var. Və digər qəbildən olan miqyasına görə korrupsiyonlar çoxdur. Bunların gedib kiçiyindən yapışmaq, kiçiyini tutub cəmiyyətə görk eləmək mənə elə gəlir ki, ölkədəki korrupsiyanın miqyasına adekvat deyil. Ancaq hər halda bu hadisənin özünü müsbət qarşılamaq lazımdır. Burada yeri gəlmişkən bir məsələni də qeyd etmək istəyirəm. Mən mətbuatda bir neçə gün bundan əvvəl Axtafa rayonunun icra başçısının müavini Eyyubovanın, xanım Eyyubovanın həbsi ilə bağlı mövqe bildirmişdim. Sonra yerlərdən məlumat aldım ki, həmin şəxs həbs edilməyib, sadəcə olaraq Bakıya dindirilməyə gətirilib. Mən ondan üzr istəyirəm, burada məlumat yanlışlığı xətası olub. Həqiqətən də dəqiqləşdirməmiş məlumat bizim dilimizdən gedə bilməz. Mən mətbuatdan oxudum və mətbuata istinad eləyərək bu məlumatı demişdim. İndi aldığım məlumat belədir ki, yerli nümayəndələrimizdən almışam ki, məlumat ki, indi həmin şəxs, bilmirəm onun korrupsiyaya bulaşıb-bulaşmaması var yoxsa yoxdur, amma onun qohumu kifayət qədər ciddi korrupsiyonerlərdən biridir, Yaqub Eyyubov. Onun haqqında yazılan məlumatlara təksib vermədiyindən bu qənaətə gəlmişəm mən. Və Eyyubova həm də Yaqub Eyyubovun qardaşı nəvəsi deyil, əmsi nəvəsidir, bunu da dəqiqləşdirmişik.
Bu hadisənin üzərində çox durmaq istəməm. Hər halda belə məlumatlar dəqiqləşdirilmiş halda ictimaiyyətə yansısa daha düz olar. Mətbuatımız bu məsələdə diqqətli olmalıdır. Mən bu məlumatı çap mətbuatından əldə etmişdim. Ancaq yerdən aldığım birbaşa canlı məlumatlarım, dəqiqləşdirilmiş məlumatlarım onu mənə deyir ki, bir günlük baba Bakıya dəvət edilib, Bakıda izahat verib istintaqa və yenidən qayıdıb öz fəaliyyəti ilə məşğuldur, öz fəaliyyətini davam etdirir, görür ki, ona qarşı bir ciddi iradlar mövcud deyil. Mən bunu bir söz deyə bilmərəm, hüquq mühafizə orqanları bu işlə məşğuldular. Və biz çalışırıq həmişə dəqiq səhih məlumatlar verir. Bu məlumatın da dəqiqləşdirilməsi bizim vicdan borcumuz idi ki, onu da həyata keçirtdik. Mən həbslərin miqyası ilə bağlı fikirlərimi bildirdim. Mənə elə gəlir ki, Azərbaycan iqtidarı nazir səviyyəsində, komitə rəhbərləri səviyyəsində daha ciddi şəxsləri yoxlamalıdır. İndi bilmirəm, onların otağına kamera yerləşdirmək yolu ilə mi, yoxsa onların imzaladığı sənədlər yolu ilə mi, yoxsa onlar haqqında yayılan mətbuat məlumatlarını yoxlamanı. Amma orası dəqiqdir ki, Azərbaycanda korrupsiya bulaşmış və paytaxtda yaşayan, paytaxtdan 500 km kənarda deyil, kifayət qədər çoxlu sayda korrupsiyoner var və bu korrupsiya hallarının aradan qaldırılması üçün yol, ən ciddi yol cinayətin olduğu halda cəzanında olmasıdır ki, uzun illərdə Azərbaycan iqtidarı bu cinayətlər haqqında məlumatlar alsa da göz yumurdu, reaksiya vermirdi, sanki heç nə olmamış kimi apardı. Yeri gəlmiş, onu da deyim ki, aksala həbs edilmiş, qandallanmış şəxslərdən də biri də prezidentin sədri olduğu, yəni hörmətli İlham müəllimin sədri olduğu yeni Azərbaycan Partiyasının rayon təşkilatının sədrinin Tatarovun həbs edilməsidir. Bu həm də Yeni Azərbaycan Partiyasının nə qədər deqradasiya uğradığının bir ciddi əlamətlərindən biridir. Üstündən həbsin bir neçə gün keçir, bir həftəyə yaxın vaxt keçir. Hələlik Yeni Azərbaycan Partiyasından heç bir izahat verilmir ictimaiyyətə və bu sıradan olan yapçı deyil. Sıradan olan yapçılar, sıradan olan partiya tərəfdarlarının həbsi və yaxud da ki, hər hansı bir korrupsiyaya bulaşması pis əməl olsa da hər halda siyasi məsuliyyət yaratmır. Yalnız rayon təşkilatının uzun illər rəhbər olmuş, səhv etməmişsə 20 ilə yaxın da həmin şəxs icra başçısının mavini və Yeni Azərbaycan Partiyasının yerli bölməsinin təmsilçisidir. Bunun həbsə atılması, bunun korrupsiyada ittiham edilməsi, bunun cibindən siyaha çıxması, prezidentin özünün dediyi ki, məşğulluqla bağlı pulları mənimsəmədə iştirak etməsi və prezidentin dediyi kimi Allahsızlıq etməsi təbii ki, partiya tərəfindən qiymət almalıdır, amma təəssüf olsun ki, qiymət almır. Biz dediyim kimi partiya olaraq ölkədə korrupsiya ilə ciddi mübarizənin aparılmasının tərəfdarı, əlbəttə ki, bu mexanizmlər yoluna qoyularsa, bu mexanizmlərin içərisində gəlir deklarasiyası haqqında qərar qəbul edilərsə, məsrəflər haqqında deklarasiya tətbiq edilərsə, ölkədə rəqabət məcəlləsi qəbul edilərsə, ölkədə maliyyə amnistiyası elan edilib, pullar şəffaflaşdırılarsa, təbii ki, bunları biz islahat adlandıra bilərik, amma uzaqda bir məmurun, əyalətdə bir məmurun qandallanması, həbs edilməsi, bir neçə məmur olsun, bir neçə məmurun həbs edilməsi, hətta onlar icra başçısı olsalar belə, onlar yapın sədri olsalar belə və yaxud ex-icra başçısı olsalar belə, bu hələ cəmiyyətin o mənəvi yarasına heç bir mərhəm ola bilməz. Bunun olması üçün ölkədə adları mətbuatda, xüsusən dünya mətbuatında hallanan iri çaplı, iri miqyası korrupsiyonerlərin həbs atılması daha məqsəd uyğundur. Hesab eləyirəm ki, hakimiyyət bu yöndə də addımlar atsa cəmiyyətə müsbət mesaj ünvanlamış olar. Amma bu həbslərin həyata keçirilməsi yetərli deyil. Mən indi bizim bir keçmiş korrupsiyonerin həyat tərzindən danışacağım sizə və qazandığı, həbs dolula qazandığı pullardan danışacağım sizə. Azərbaycanda korrupsiyonerlərin pulları dövlətin xeyrinə mənimsənilməlidir, dövlətin xeyrinə keçirilməlidir, dövlətin hesablarına yatırılmalıdır. Əks halda bu adamlar üçün, milyardlar uğramış insanlar üçün bu həbs istirahətdən başqa bir şey deyil. Misal üçün, Cahangir Hacıyevin həbsi zamanı 3.4 milyard dolların 78 qəpik olduğu vaxtı, 3.4 milyard manatın və 958 milyon, yəni 1 milyarda yaxın avronun mənimsəldiyi haqqında məhkəmə qərarı var, məhkəmə yekunları var. Bu təxminən aşağı-yuxarı fərqlə 5 milyarddan artıq manat eləyir. Təbii ki, bunu dollara çevirər isə bu 5 milyarddan artıq dollar deməkdir. Təsəvvür eləyin, bu adamdan heç bir, səhv eləməmsə, çox cüzi məbləğ, 200 milyona yaxın pul qaytardı bu adam. Yerdə qalan pullar haqqında heç bir məlumat yoxdur. Görün, indi bu məbləğdə pulu mənimsəmiş adam, 14 il iş almış adamın hər ili onun xeyrinə 312 milyon
500 min manata başa gəlir. Yəni, bu adam həbsdə otura-otura, oğurladığı pulları müqabilində sanki həbsdə otura-otura ildə 312 milyon yarım pul qazanır. Hansı Azərbaycan vətəndaşı, hansı, nə bilim, biznesmen, Azərbaycanda hansı, lap elə məmurun özü, nə sayda məmur həbsdə otura-otura, heç bir iş görməyə-görməyə ildə 312 milyon manat pul qazana bilər. Təbii ki, heç kəs, amma bu adamların bu qaydada cəzalandırılması yol verilməzdir. Misal üçün, Cahangir Hacıyev içəridə otura-otura ayda 26 milyon pul qazanır. Necədir sizin üçün? 26 milyon. Bu adamın bir günü 868 min manat deməkdir. Bu adam bir gün oturur içəridə, bunun hesabına 868 min pul damcılayıb zamanında. Bunun bir saati 36 min manata başa gəlir, bir dəqiqəsi 600 manata. Oturub içəridə kamerada, bu adam dəqiqəsi 600 manatdır. Belə edilə bilməz. Bu adamlar mütləq cəzalandırılan zaman onların pulları əllərindən alıb Azərbaycan xalqının arasında bərabər bölünməlidir. Baxın, həbsə atılmış adamın ili 300 milyon manatdan artıq vəsaitə başa gəlir bu xalqa. Nəyimizə lazımdır belə həbslər? Biz o adamın inkvizisiyasının tərəfdarı deyirik. Onun pullarının Azərbaycan xalqına qaytarılmasının tərəfdarı, onun mülkiyyətinin Azərbaycan xalqının xeyrinə gətirilməsinin tərəfdarıyıq. Ancaq bu məsələlərdə hakimiyyət təəssüf olsun kələli ciddi addım atmır. Mən indi bu yeni həbs olunmuş icra başçının digərlərində əmlakları barədə, mülkiyyəti barədə hadisələri verilən məlumatları izləyəcəm. Söhbət kimlərinsə cəzalandırılması məsələnin bir tərəfidir. Amma ölkədə ciddi nəzarət mexanizmi olmalıdır. Cahangir Hacıyev Beynəlxalq Bankın rəhbəri olub. Beynəlxalq Bank özbaşına bank deyil. Beynəlxalq Bankın nəzarət paketi Azərbaycan hökumətinin əlindədir. Sual olunur o zaman. Azərbaycanda bir dövlət bankına, dövlət nəzarətində olan banka Maliyyə Nazirliyinin və Maliyyə Nazirinin konkret Milli Bankın nəzarət elədiyi halda bu məbləğdə pul, yəni 5 milyarddan artıq vəsait necə ola bilər ki, bu illər ərzində daşınıb ölkədən çıxarılıb? Ölkədə 10 mindən artıq dövriyyənin, hətta 10 mindən də aşağı bəzi dövriyyələrin saat ba saat, saniyə ba saniyə bir neçə instansiyadan nəzarəti həyata keçirilir. Elə Milli Bankın özü də o vaxtı Maliyyə Bazarlarına Nəzarət Palatası mövcud deyildi. Milli Bankın özü, Elmar Rüstamovun özü məsuliyyət daşıyırdı bu pulların ölkədə dövriyyəsinə. Və yaxud da ki, Maliyyə Nazirliyinin özünün müvafiq qurumu ölkədəki pul dövriyyəsində nəzarət edir. Prezident aparatının özündə məndə olan məlumata görə ölkədə dövr eləyən, cərəyan eləyən pullar haqqında, maliyyə vəsaitlər haqqında ciddi mexanizmlər mövcuddur. Bir hadisə söylədilər mənə, 11-ci ildə Milli Bankın içərisində bu dolların dövriyyəsi mübadiləsi zamanı bir işbaz işçi qərar qəbul edib ki, o hər gün dolların kursunun quyruğunda olan 0-dan 1000-də 1, 10-da 1000, 10-da 1000 dəqiqliyi ilə həyata keçirilən o kurs alış-satışı zamanı o qəpikləri hansısa bir hesaba keçirmiş. Təxminən bir neçə günün içərisində həmin adamı həbs edib, qandallayıb, aparıblar xüsus xidmət orqanı. Necə olur ölkədən milyardlarla pul çıxarılır, ölkədən milyardlarla pul uğranır, amma nə bu adamın özünə qarşı bir nəzarət mexanizmi həyata keçirilir və müvafiq qurumlarda bu günləri Azərbaycanda salamat gəzirlər, onlar da öz vəzifələrinin icrasını davam etdirirlər. Yəni, bu kimi hadisələrin olmaması üçün Azərbaycanda təbii ki, bu işlərdə ciddi nəzarət olmalıdır və bu ciddi nəzarəti həyata keçirən qurumlarda məsuliyyət hiss eləməlidirlər. Mən yekunda bir məsələyə toxunmaq istəyirəm, bu prezidentin son həmin dediyim jurnalistlərlə çıxışıdır. O məsələyə toxunmaya bilmərəm, o məsələnin içərisində çox ciddi məqamlar var idi, o cümlədən Azərbaycanda qazın qiyməti ilə bağlı və Avropaya getməmənin, Avropa ilə münasibətlərin soyuqlaşdırılmasının, məsafələnmənin ciddi nədənlərindən biri kimi, əgər biz Ümumdünya Ticarət Təşkilatına üzv olaraqsa, əgər biz Avropa Birliyi ilə yaxınlaşarıqsa, bizdə daxili istehlak üçün enerji daşıyıcılarının qiymətlərinin kəskin şəkildə qalxması tələbinin irəli sürülməsi arqumenti gətirilir. Mən bu arqumenti düzgün hesab etmirəm. Bu arqument bizə heç kəs bu qiymətləri diktə edə bilməz. Əminəm ki, Ümumdünya Ticarət Təşkilatı da diktə edə bilməz. Onlar tövsiyə verə bilərlər ki, ölkədə daxili dotasiyalar yığışdırılsın və ölkə bazar şərtləri ilə, bazar münasibətlərinə uyğun olaraq
cəmiyyətlə davranılsın. Mən bir dəfə bu məsələ haqqında danışmışam, amma prezidentin bu açıqlamasından sonra bugün bura iki araşdırma gətirmişəm və bu iki araşdırmanın hər ikisi göstərir ki, Azərbaycan siyasi hakimiyyəti, Azərbaycanda iqtisadiyyata cavabdeh olan qurumlar cəmiyyəti tamamilə yanlış istiqamətə yönəldirlər. Ölkədə qaz qiymətinin aşağı olması Azərbaycanda rifahdan xəbər vermir. Azərbaycan iqtidarı cəmiyyəti aldatmağa çalışmasın. Necə yəni Azərbaycanda bu günləri bizə güya qazın 10 qəpiyə limit daxilində, sonra isə 20 qəpiyə verilməsi güya bir hakimiyyət tərəfindən böyük lütfdir və bu lütfü Azərbaycan xalqına sanki bir xilaskar obrazı kimi təqdim eləməyə çalışılır. Məyələ gəlir, bu yanlışdır. Görkür prezidentin müşavirləri, bu işdə məsləhət verənləri dünya təcrübəsini ona çatdırmırlar. Mən Azərbaycan cəmiyyətini heç bir panikaya düşmədən çox şəffaf şəkildə bəzi rəqəmlər gətirəcəm. İndi Azərbaycan cəmiyyəti görəcək ki, biz həqiqətən də bu hakimiyyət tərəfindən aldadılırıq. Çünki əslində Azərbaycan dünyayla müqayisə edilərsə, dünyada ucuz benzin, ucuz qaz öz əhalisinə satan hökumətlərin içərisində hamısında vəziyyət sosial baxımdan, bazar münasibətindən fəaliyyət göstərən dövlətlərdən xeyli aşağıdır. Buna əmin ola bilərsiniz. Azərbaycan neft-qaz ölkəsi olmasına rəğmən, Azərbaycanda istehlakçıların alıcılıq qabiliyyəti, onların aldığı məvaciblə, bazarda olan qiymət və onların ala bildikləri benzinin məbləğinə, miqdarına görə və qazın həcminə görə Azərbaycan dünyada geridə qalan ölkələrdən biridir. Bizə qazı və yaxud benzini datasiyayla satmağa ehtiyac yoxdur. Bizim maaşlarımızı qaldırın. Bizim maaşlarımızı dünya səviyyəsinə qaldırın. Nəyə görə qaldırmışsınız? Çünki oğruyursunuz. Azərbaycanda minimum əmək haqqının 250 manat olması Azərbaycan xalqına təhqirdən başqa bir şey deyil. Qazoyanla, neftoyanla satıb oğrayıb pullarını qoyursunuz cibinizə, Azərbaycanda əhaliyə maaş vermirsiniz, sonra 10 qəpiyə, hətta limitlə 20 qəpiyə satdığınız qaza da görə də Azərbaycan xalqının boyuna minnət qoyursunuz ki, güya siz böyük bir lütf eləmişsiniz Azərbaycana. Siz olmasanız Azərbaycanda qazın qiyməti 10 dəfə baha olar. Ola bilər 10 dəfə baha olsun. Amma olmamalıdır, çünki qaz bizim özümüzündür. Azərbaycan qaz istehsal edən dövlətdir. Əgər ölkədə əldə olunan maddi nemətlər düzgün xalq arasında bölünərsə, xalq arasında düzgün paylanılarsa, Azərbaycanda maaş minimum əmək haqqı bugünkü minimum əmək haqqı səviyyəsində ola bilməz. Həkimlərin, müəllimlərin, dövlət qulluqçularının maaşları o qədər böyük ola bilməz. İndi ki, dövlət qulluqçularının maaşı bizə böyük göstərilir. Polislərin maaşı 500-600 manat arasıdır, 700 manat arasıdır. O maaşla Azərbaycan bazarında necə yaşamaq olar? Mən hələ həkimləri, digər tələbələri, təqaüdçüləri mən nəzərdə tutmam. Təqaüdçülərin maaşını 220 manata qaldırıb bu xalqın qulaqlarını döyənə eləmişsiniz. Süng eləmişsiniz bu xalqı ki, hə, biz sizə maaş qaldırırıq. Nə maaş qaldırırıq? İndi mən sizə maaş necə olmalıdır? Dünya örneklərindən misal gətirəcəm. Əvvəl yanacaqdan deyim. Yanacaqda da eyni mənzərədir. Azərbaycan dünyada benzinin ən ucuz qiymətinə görə dünya liderləri sırasındadır. 12-ci yerdəyik biz. 12-ci yerdəyik. Bizim minimum əmək haqqı dünya qiyməti ilə 147 dollardır. Benzinin qiymətinin, litrinin qiyməti, 92 markalı benzinin qiyməti 47 sentdir. Biz öz minimum əmək haqqımızdan maaş qalxandan sonra, mən 250 manatdan hesablayıram, 180 manatı yaşayıb əhalinin bu ilin böyük hissəsini və 130 manatı yaşadığımız vaxt olub. O dövrlərə varmıram. Elə 250 manat olduqdan sonra Azərbaycanda orta aylıq əmək haqqı 147 dollar olduğu vaxtı nəzərinizə çatdırım. Azərbaycan xalqı özünün Allahdan verdiyi neftdən əldə olunan benzinin cəmi 312 litrini ala bilir. Minimum əmək haqqı ilə biz 312 litr ala bilirik. Almaniyada necədir vəziyyət? Almaniyada minimum əmək haqqı Azərbaycanda 147 dollar olduğu halda 1777 dollardır. Minimum əmək haqqı. Və onlarda dünyada ən bahalı benzin satılır. Litrinin qiyməti 1,68 sentdir. Amerika Birləşmiş Dolları senti. Onlar, biz 312 dollar aldı, 312 litr benzin aldığımız halda, onlar minimum əmək haqqı ilə 1058 litr, 1 tondan artıq benzin ala bilirlər. Bizə minnət qoymuyor. Yeri gəlmişkən Almaniyada heç kəs minimum əmək haqqı ilə işləmir. Minimum əmək haqqı orada çox belə ciddi, hipotetik bir iqtisadi göstəricidir. Orada 2500-dən 3000-dən aşağı maaş alanlar demək olar ki, yoxdur. Amma Azərbaycanda siz bilirsiniz ki, əhalinin əksər hissəsi elə minimum əmək haqqı ilə yaşayır.
İstəyir bu təqaüdçülər olsun, istəyir əhalinin az sığortalanmış təbəqəsi olsun, istəyir müəllimlər olsun, istəyir həkimlər olsun, əksəriyyət 250 manat civarında maaş alır. Belə olduğu təqdirdə bizə özümüzün sahib olduğumuz Almaniyada benzin yoxdur. Almaniya bu benzini ithal eləyir. Ona baxmayaraq bizdən 3 dəfə artıq benzin almaq imkanına malikdir Alman vətəndaşı. Türkiyə, qardaş Türkiyə. Mən hələ orada əskəri ücrətin 445 dollar olduğu vaxtı nəzərdə tutub hesablatdırmışam, çünki hələ orada qərar qəbul olunmayıb. Biləsiniz ki, gələn ildən Türkiyədə minimum əmək haqqı 600 dollardan yuxarı olacaq. Burada 445 dollarla hesablamışıq biz. Orada benzinin qiyməti 1 dollar təxminən 20 sentdir. Türkiyə vətəndaşı yenə də Azərbaycanlıdan daha çox 374 litr benzin almaq imkanına malikdir. Amerika Birləşmiş Ştatlarında minimum əmək haqqı 1320 dollardır. Amerika vətəndaşı öz minimum əmək haqqı ilə 1671 litr neft benzin ala bilir. Yəni bizdən 5 dəfədən artıq. Bizə minnət qoymayın ki, benzini bizə ucuz verirsiniz, yaxşı yaşadırsınız bizi. Heç bir nefti olan olmayan Fransadan misal gətirmək istəyirəm. Heç bir nefti olmayan Fransada minimum əmək haqqı 1789-dur. Yadınıza salıram, Azərbaycanda 147 dollardır. O fransız öz minimum əmək haqqı ilə istehsalçısı sahibi olmadığı neftdən əldə olunan benzinin 903 litrini ala bilir. Bizdən 3 dəfə artıq. Necədir siz üçün? Dünyada ən bahalı benzin istehlakçısı Hong Kong-dur. Hong Kong-da minimum əmək haqqı 841 dollardır. Hong Konglu yenə də Azərbaycandan daha çox neft ala bilir, benzin ala bilir. Həmin benzinin həcmi 380 dollardır. Ola bilər desinlər ki, bu inkişaf eləmiş dövlətlərdir. Mən keçmiş SSRİ məkanı dövlətlərinə müraciət edirəm. Estoniyada minimum əmək haqqı 635 dollardır. 1000 manatdan yuxarıdır. Estoniya, bataqlıqdan, meşədən başqa heç nəyi yoxdur bu ölkənin. 9 ay orada günün üzünü görmürlər. Oyla belə. 1,54 dollara benzin alan Eston həmin minimum əmək haqqına 412 litr benzin ala bilir. Azərbaycanlıdan yüksək. Latviyada, Litvada Azərbaycanlıdan çox benzin ala bilir. Litvalı təxminən minimum əmək haqqına yarım ton benzin ala bilir. Təxminən bizdən 1,5-1,8 dəfə artıq. Yaponiyada bahalı benzin istehlak edən dövlətlərdən biridir. Orada alınan benzinin həcmi 1 ton 112 litrdir. Yəni 1 tondan artıqda Azərbaycanlıdan da təxminən 4 dəfə çox benzin ala bilir. İndi mən ikinci cədvəli hazırlayıb gətirmişəm. Bu prezidentimiz ki, qazın istehlakından danışdı. Mən indi bu qaz məsələsində də fikrimi bildirim ki, Azərbaycanla dünyanın müqayisəsində qazın istehlak elədiyimiz qazın vəziyyəti necədir? Əvvəl onu deyim ki, bütün normal dövlətlərdə Azərbaycandan fərqli olaraq istehsalata verilən qazın qiyməti ilə əhaliyə verilən qazın qiyməti arasında birincinin xeyrinə güzəştlər var. Nə üçün? Ağıllı dövlətlər düşünür ki, istehsalçı ölkədə maddi dəyər yaradır. Maddi dəyər yaradır. Bu maddi dəyər iş yeri yaradır, vergi verir. Hökumət hesab eləyir ki, normal dövlətlərdə, mən adlarını da çəkə bilərəm, söhbət Almaniyadan gedir, Türkiyədən gedir, Fransadan gedir, hətta Estoniyadan gedir. Bu dövlətlər anlayırlar ki, istehsalçı iş yeri yaradan, vergi verən, dəyər yaradan istehsalçıya dövlətdən dəstək gəlməlidir. Ona görə də həmin dövlətlərdə istehsalçılara verilən qazın qiyməti daha ucuzdur. Azərbaycanda bilirsiniz niyə baha verilir? Çünki Azərbaycanda monopoli olduğuna görə özləri qazı havayı istismar etdiklərinə, Azərbaycan istehsalçısına baha verirlər ki, bazarda həmin adamlar rəqabət göstərə bilməsin onlarla. Söhbət parniklə istixanalardan gedir, söhbət xırda istehsalçılardan gedir, müxtəlif sexlərdə istehlak olunan qazdan gedir və həmin istehsalçıları Azərbaycanda sıradan çıxartmaq üçün təxminən 2 dəfə bahasına qaz həmin istehsalçılara satılır. Bütün normal dövlətlərdə bu fərqlidir. Amma mən indi başqa rəqəmlər səsləndirmək istəyirəm ki, Azərbaycan iqtidarı anlasın ki, Azərbaycanda qazın əhaliyə ucuz qiymətə verilməsi Azərbaycan xalqına göstərilən güzəş deyil. Bizim maaşımızı qaldırın, verin dünya qiyməti ilə Azərbaycanda qazı. Azərbaycanda yenə də minimum əmək haqqı ilə hesablanmış bir cədvəl var əlində, ikinci cədvəl indi onu sizə nümayiş etdiricik. Azərbaycanda
Əgər biz limiti keçəriksə, aldığımız qazın qiyməti, istehlak etdiyimiz qazın qiyməti 11 sent, deməli, limitə qədər isə aldığımız qaz təxminən 5 sent dəyərindədir. Təxminən 5 sent dəyərindədir. Deməli, bizə qaz öz minimum əmək haqqımızla təxminən 2000 kub metr qaz ala bilirik. İstehsalçılara isə, istehsal sayəsində isə Azərbaycanda 1250 kub qaz verilir həmin qiymətə. Almaniyada necədir bu mütənasiblik? Almanlar, bəli, qazı çox bahalılar. Bizdən 14 dəfə bahalılar. Təxminən 70 sentə. 70 sent alırlar. Sənayeyə olar qazı Alman hökuməti 2 dəfə ucuzuna, yəni 36 sentə satır. 36 sentə satır. Deməli, Almaniya vətəndaşı bizdən 14 dəfə baha qaz almasına baxmayaraq, onun minimum əmək haqqı ilə aldığı qazın, vətəndaşdan gedir söhbət, ala bildiyi qazın həcmi 2538 kub metrdir. Azərbaycanda bu rəqəm 2000 kub metrdir. Mən yenə də deyirəm, 147 dollardan, yəni 250 manatla hesablamışıq. Almaniya sənayeçisi həmin minimum əmək haqqı ilə, minimum məbləğ vəsaitlə aldığı qazın miqdarı 5000 kub metrə yaxındır. Ağıllı hökumətlər, sənaye dövləti olan Almaniya qazı öz istehsalçısına 2 dəfə ucuzuna satır. Türkiyədə bu rəqəm necədir? Türkiyədə 24 sentdir. İstehsalçıya, sənayeçiyə Türkiyə hökuməti 19 sentə satır qazı. Yəni 5 sent ucuzuna. Orada sənayeçi ala bilir 2263 kub metr qaz. Türkiyə vətəndaşı isə ala bilir 1854 kub metr. Bizdən biraz az ala bilirlər. Yəni o qədər faciəli deyil Türkiyə üçün. Təxminən elə bizim civarımızdadır onların minimum əmək haqqı ilə ala bildikləri qazın miqdarı. Fransa hökuməti çox bahalı qaz satır, alır istehsalçı olaraq, daha doğrusu vətəndaş olaraq istehsalçı olaraq alır, təxminən 2 dəfə ucuzunu alır. 78 sentə Fransa vətəndaşı məişətdə istifadə üçün qaz ala bilir. Sənaye isə həmin qazı 40 sentə satır Fransa hökuməti. Müvafiq olaraq Fransa vətəndaşı 2293 sent və 4472 kub metr, daha doğrusu, üzr istəyirəm, 2293 kub metr vətəndaş, Fransa vətəndaşı, 4472 kub isə Fransa istehsalçısı metr kub qaz ala bilir. Yəni, bizi qorxutmaq lazım deyil ki, onlar bizdən 10 dəfə bahasına qaz alırlar. Onların aldığı əmək haqqı ilə, onların sənayesi və vətəndaşı bizdən daha çox qaz ala bilir. Baxmayaraq ki, biz həm qazın, həm neftin istehsalçısı olan ölkəyik. Müqayisə üçün bir rəqəm də gətirim. Estoniyadan da heç kəsində şübhə yaranmasın ki, bizdə bu hakimiyyətin dediyi rəqəmlər nə vəziyyətdədir. Misal üçün Estoniya. Estoniya vətəndaşı öz minimum əmək haqqı ilə qazı bizdən 8 dəfə bahalır. 8 dəfə bahalır, yəni təxminən 40 sentə alır. 40 sentə alır, amma sənayeyə bu qaz 0,3 yəni 30 sentə satılır. 30 sentə satılır. Estoniyada minimum əmək haqqı 1080 Azərbaycan manatına bərabərdir. Yəni 540 avrodur. Bu misalları gətirməkdə məqsədim ondan ibarətdir ki, Azərbaycanın dünya ticarət təşkilatından, dünyanın inkişaf eləmiş sənaye sisteminə, istehsalat sisteminə, iqtisadiyyat sisteminə daxil olması üçün Azərbaycanda qazın qiyməti meyyar ola bilməz. Mən əminəm ki, Azərbaycan iqtidarı Avropadan uzaqlaşmasında məqsəd Avropa siyasi standartlarının, siyasi mədəniyyətinin, seçki mədəniyyətinin, məhkəmə mədəniyyətinin, elmin və təhsilinin Azərbaycana gəlməməsi üçün bu bəyanatları verirlər. Özə xüsusən son dövrlər bu güclənib bu bəyanatlar. Arxasında nəyin durduğu haqqında ehtimallarım olsa da hələ bir söz söyləmək istəmirəm. Araşdırma aparam, qiymətləndirmə aparam və hesab edirəm ki, bu bəyanatlar təsadüfi deyil. Yəni həm BDO-dakı çıxışında və son jurnalistlərə verdiyi çıxışında Prezident Əliyev Azərbaycanın Avropadan uzaqlaşacağı anonsunu verib. Uzaqlaşacaqsa Avropa siyasi mədəniyyət standartlarından, məhkəmə mədəniyyəti standartlarından, istehsalatından, sənayesindən. O zaman Azərbaycan kimi yaxınlaşacaq və hansı standartları tətbiq edəcək? Həlbəttə ki, Azərbaycanda bələdiyyə seçkilərinin bu şəkildə olması
və keçirilmiş bu vaxta qədər seçkilərin hamısının bərbad vəziyyətdə olması, Azərbaycanda korrupsiyanın miqyası, Azərbaycanda sənayenin yalnız neftdən asılı olması, demək olar ki, neftdən başqa heç nə istehsal edə bilmədiyimiz, əlbəttə ki, bizi geri qalmış dövlətlərə yaxınlaşdırır və uzun illər, xüsusən İlham Əliyev dönəmində Azərbaycanın qərb institutlarından uzaqlaşılması, məsafələnməsi, daha çox geri qalmış siyasi struktura, demokratik prinsiplərə, demokratik ənənələrə malik olan dövlətlərə yaxınlaşması görükür, məntiqi sonluğa yaxınlaşır və yəqin ki, Azərbaycan iqtidarı yaxın dövrlərdə hansısa addımlar atacaq. İndi mən yəqin ki, öz araşdırmalarımı bitirdikdən sonra bu məsələlərə münasibətimi bildirəcəm, hələ bir söz deyə bilmirəm. Amma hesab edirəm ki, bu çox ciddi siqnaldır və Azərbaycan cəmiyyətinin öz seçkilərinə, bələdiyyə seçkilərində göstərdiyi münasibətlə, mən hesab edirəm ki, dövlətə göstərdiyi münasibət eyniliyi təşkil edir və mən narahatam ki, Azərbaycan hakimiyyəti tək başına hansısa qərarlar qəbul edən zaman Azərbaycan cəmiyyətinin müqavimətini görməyə bilər. Azərbaycan cəmiyyəti bu məsələyə hətta belə etinasız qala bilər. Allah bizi o gündən saxlasın. Təbii ki, biz parlament seçkilərində fəallıq nümayiş elətdirib, bu məsələlərdə boşluğu doldurmalı və hakimiyyətə də, dünya ictimaiyyətində də göstərməliyik ki, Azərbaycan xalqı öz taleyinə biganə deyil. Mən hələlik seçkiyə təşviqat aparmıram, təbliğat aparmıram, sadəcə olaraq ölkədə vətəndaşlarımızın dövlətə bağlılığını deyirəm. Sonda hər şeyin qara olmadığını ifadə etmək istəyirəm, istəmirəm yeni il ərəfəsində bizim ünsiyyətimiz, bizim təmasımız yalnız mənfi notlarda yekunlaşsın. Əlbəttə ki, bütün bu qaranlıqlar içərisində müəyyən işartlar, müəyyən qılcımlar var, bunları qeyd etmək lazımdır. Həm korrupsionerlərin həbsi, həm prezidentin ilk dəfə 4 jurnalistə eyni zamanda müsahibə verməsi, bu vaxtaca mən bunun şahidi olmamışam öz ölkə mətbuatına. Təbii ki, onlar ölkə mətbuatını tam olaraq əks elətdirməyən şəxslərdir. Angaja olunmuş mətbuat nümayəndələri və hakimiyyətə yaxınlığı ilə seçilirlər. Mən əminəm ki, orada seçilmiş suallar da əvvəldən tənzimlənmiş və ütülənmiş dırnaq arasında suallar olub. Bununla belə ilk praktikadakı Azərbaycan prezidenti ilk dəfə 4 jurnalistə eyni zamanda müsahibə verdi, bu yüzden müsbət aldı. Və bir məsələni qeyd eləmək istəyirəm. İlk dəfə idi mən görürdüm ki, prezident Allaha apeləsi etdi. Bu, mənim anlamda, mənim qavramda müsbət aldı. Deməli, hələ Azərbaycanda hər şey itirilməyib, hər kəs hakimiyyətin ən yüksək səviyyəsində belə, ən yüksək instansiyanın, qiymət verən instansiyanın, mühakimə instansiyasının Allah olduğunu dərk eləyənlər var. Bu, sevindirici aldı. Çünki bəzən adama elə gəlir ki, hakimiyyətdə olanlar tamamilə Allah Taalanı unudublar. Mənim olaraq bu bayram ərəfəsində bir xahişim də var ki, nəyi unudursunuz, unudun, Allahı heç vaxt unutmayın. Çünki onun ondan hər şeyindən olur. Vicdanını da itirir, qalan keyfiyyətlərini də itirir. Mən ilin yekununda millətimə əminəmanlıq, rifah arzu eləyirəm, ruzu bərəkət arzu eləyirəm. Qoy Allahın nəzəri heç vaxt millətimizin üzərindən çəkilməsin. Bizi qarşıda çox məsuliyyətli və çox gərgin vaxtlar gözləyir. Buna əmin ola bilərsiniz. Bunu mən anons eləyəm 2020-ci il Azərbaycan üçün çox mürəkkəb keçəcək və hesab eləyirəm ki, Azərbaycanda çox ciddi siyasi baxımdan tektonik hadisələr olacaq. Bunu bütün hadisələrin gedişatı göstərir. Təbii ki, bizə millət olaraq dövlətimizə sahiblənmək, dövlətimizi bu keşməkeşlərdən uğurla keçirmək və heç bir halda ölkədə dəngənin, siyasi dəngənin pozulmamasına öz töhfəmizi verməkdən ibarətdir. Hamını mən qarşıda gələn bayram münasibətilə təbrik edirəm. Ola bilər bayram qabağı bir daha görüşək, amma ki, ola bilər mənim sizinlə şəxsi təmasım bu üçün yekundur, sonuncudur. Ona görə də hamını səmimi qəlbdən təbrik edirəm. Hər bir Azərbaycanın evinə sağlamlıq, rifa, ruzu, bərəkət arzu edirəm. Allah millətimizi qorusun. Təşəkkür edirəm, sağ olun.